təəssüf ki, maçın sonunda Sabahın əsas hücumçusu Mikels ağır zədə aldı və düşünürəm ki, bu gələcəkdə Dambrauskasın planlarına problem yarada bilər. Yeri gəlmişkən, maçdan sonra Dambrauskasın verdiyi açıqlamalara mən qısa münasibət bildirmək istəyirəm. O qeyd edir ki, Deblekerin Sabah-Sumqayıt oyunundakı epizodlarla verdiyi izahlarla barışmaq istəmir və oyundan sonra hansısa keçmiş hakimlərlə əlaqə saxlayaraq onların da fikrini öyrənib və belə qərara gəliblər ki, orada əl görməyiblər. Xatırlayırsınız da epizodu əli ilə bir qabağına qol vurdu və qeyd edir ki, sanki qaranlıq otaqda pişik axtarırlar. Onda yəqin ki, Şamaxıda hakimlər 27-ci dəqiqədə elə pişik axtarırlar və tapdılar. Yəni, belə deyim də, Deblekerə belə görsənir ki, onun deməyindən belə çıxır ki, o keçmiş hakimlər Deblekerdən çox bilirlər. Deblekeri bugün UEFA-da sayılıb seçilən 5-10 inspektorlardan biridir və düzdür, hakimliyinin ölkə daxilindəki işi aşağı səviyyədə olsa da, amma qaydaları bilmək və yozmaqda onların hələ Deblekeriyə çatmağına çox var. Yəni, Dambrauskas baxıram ki, artıq neçənci oyundur ki, oyundan sonra hakimliyi ilə bağlı fikirlər bildirir, hakimlərin sanki meydanda şou açdığını qeyd edir, kimlərə isə müraciət edir, artıq dəb halını alıb. Bizim bəzi klublar, xüsusən də Türkiyəli keçmiş hakimlərə müraciət edirlər. Mən keçən dəfə də qeyd elədim ki, deməli, bir epizodla bağlı 2 türk hakiminə müraciət ediblər. Biri epizodu bu cür yozur, digəri tamam başqa cür yozur. Onda belə çıxır ki, yaxşı, mən keçən dəfə verdiyim izahlardan sonra cümlə Deblekeri onları təkrarladı. Deməli, biz də nəsə bilirik. Yəni, ehtiyac yoxdur ki, kiməsə müraciət eləyərlər. Və yenə deyirəm, Deblekerin özü çox savadlı, yenə deyirəm, UEFA-nın ən qabaqcıl inspektorlarından biridir və orada onun tələbələri də var, orada dərs də keçir o. Ona görə ehtiyac yoxdur ki, kiməsə müraciət eləsinlər. Xüsusən də mən Dambrauskası nəzərdə tuturam.